Gülcan Niftəli. Cəmi 16 yaş olmasına baxmayaraq, bu gənc xanım TR100 kimi tanınan Türkiyənin ali təhsil müəssisələrinə əcnəbi abituriyentlər üçün vahid qəbul imtahanında birinci yeri tutub. Gülcan imtahanda dünya üzrə 9813 şagird arasından 100% nəticə göstərərək adını tarixə yazdırmağı bacarıb. Biz də həm yerlimizin uğuruna sevinir, Real komandası olaraq onunla həm söhbət olub, uğurunun sirrini elə özünün dilindən eşitmək istədik. Peşəkar həkim olmağı arzulayan müsahibim həm də vətənə xeyirli övlad olmaq istəyir. Gülcan deyir ki, uğur qazanmaq heç də asan deyil. Bunun üçün illərlə hazırlaşmaq, özünü həm psixoloji, həm də elmi cəhətdən inkişaf etdirmək lazımdır. Bu tələb eləyir ki, bu uğuru qazanmaq dayanmadan gecə-gündüz çalışasan və bəzi şeylərdə fədakarlıq eləyəsən. Məsələn, dostlarına keçirdiyin vaxtdan da biraz daha az vaxt keçirsən və ya özünə ayırdığın vaxt daha azalsın və dərslərinə çox vaxt ayırasan. Mən də bacardığım qədərinə çox dərs çalışırdım. Hər bir peşəyə nail olmaq çətindir, amma tibb bunlardan ən çətin olan peşələrdən biridir. Və bilirdim ki, əgər mən həkim olmaq istəyirəmsə, işində peşəkar bir həkim olmaq istəyirəmsə, bunun üçün çox çabalamalıyam. Və hədəfim də həmişə hələ də ən yaxşı həkimlərdən biri olmaqdır. Yeri gəlmişkən, onu da deyim ki, Gülcanın atası tanınmış jurnalist, Asan Xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Elnur Neftəliyev, anası Gülər xanımsa həkimdir. Həm söhbətimin ən böyük dəstəkçisi elə valideynləridir. Valideyn övladına daim dəstək olmalı, ona inandığını hiss etdirməlidir. Axı inanmaq qazanmağın yarısıdır. Valideynlərimin mənə inamına görə mənim də özgüvənim artırdı və düşünürdüm ki, mən bunu bacara bilərəm. Və mən onların məni yüksəkdə gördükləri üçün mən də çalışırdım ki, onların istəklərini yerinə yetirim və doğrudan onların gözündəki kimi ən yüksəkdə olum. Gülcanla söhbətləşən zaman o da məlum oldu ki, bu gənc xanım smartfon işlətmir. Səbəbini isə belə izah etdi. Valideynlərimlə bu haqda razılaşmırdım. Onlar düşünürdülər ki, təhsilimə mane ola bilər smartfonun olmağı və mən razılaşmırdım. Amma artıq abituriyent olduğum zaman 11-ci sinifə gələndə mən gördüm ki, smartfonun olmamağı dərslərimə daha çox diqqət eləməyimdə, dərslərimə daha çox məşğul olmağımda mənə kömək edir. Və ona görə düşünürəm ki, bu doğrudan da mənə kömək oldu. Asan Xidmətin könüllüsü olmuş Gülcan onu da dedi ki, artıq istifadə etmədiyi dərs vəsaitlərini Yaşıl Asana təhvil verib. Artıq istifadə elədiyim, istifadəyə yararsız kitabları da Yaşıl Asan layihəsində təhvil vermişəm və artıq onlar yenidən istifadəyə veriləcək. Hətta bu yaxınlarda da 100 kilograma yaxın kitab blankını Asan Xidmətdə Yaşıl Asana təhvil vermişəm. 10 min nəfər arasında birinci olan müsahibim söhbətimizin sonunda həm yaşıdlarına kiçik bir tövsiyə verməyi də unutmadı. Dedi ki, çəkilən əziyyət qarşılıqsız qalmır. Özünə inanmaq, yalnız irəli addımlamaq lazımdır. Ancaq belə qoyulan hədəflərə çatmaq olar. Həm söhbətim indi buraxılış imtahanlarına hazırlaşır. Biz də Gülcana qarşıdakı imtahanlarında uğurlar arzu edir, hədəflərinə çatmağı diləyirik.